Bugün səhər saatlarında Bakı Ələt yolunda bir-birinin ardınca müxtəlif ərazilərdə iki ağır avtomobil qəzası baş verib. Hər iki qəzada ümumilikdə 8 nəfər xəsarət alıb. Bu barədə Kliniki Tibbi Mərkəzin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, baş verən ilk qəza nəticəsində Kliniki Tibbi Mərkəzə 5 yaralı gətirilib. Yaralılardan birinin vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib. Birinin müalicəsi davam edir. Digərinin isə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Bundan bir qədər sonra baş verən ikinci qəza nəticəsində mərkəzə 3 yaralı gətirilib. Yaralılardan ikisi Türkiyə vətəndaşı olub. Hər 3 yaralıya ilkin tibbi yardım göstərilib. Vəziyyətləri kafidir.